Amerikanın Əfqanistan üzrə təmsilçisi Zalmay Xəlilzadı qəbul edən Qəni, Əfqan xalqının hər şeydən çox sülh tərəfdarı olduğunu bildirib. Son bir həftədir danışıqlar üzrə komissiyanın qurulması üçün liderlər və etnik qrup təmsilçiləri ilə keçirdiyim görüşlərdə hamı sülh müzakirələrinin dərhal başladılmasını istəyir, deyə prezident əlavə edib. Xəlilzad Amerikanın Əfqanistanın dostu və strateji tərəfdaşı olduğunu bildirərək, hər zaman dəstək verməyə hazır olduqlarını deyib.